Azərışığı açıq səhmdar cəmiyyəti ağıllı şəbəkələr konsepsiyasının həyata keçirilməsində daha bir yenilik edib. Belə ki, qurumun təqdim etdiyi yenilik tamamilə müasir və innovativ texnologiyaların istifadəsi üzərində qurulub. Bu konsepsiya çərçivəsində artıq reallaşdırılmış müasir tipli mühafizəli və izolyasiyalı yüksək gərginlikli xətlərin 3D mobil xəritəçilik sisteminin məsafədən optik portla Elektrik sayğaclarının oxunması və mövcud idarəetmə platformasına inteqrasiya işləri uğurla davam etdirilir. Rəqəmsal idarəetməyə keçid proqramı istiqamətində aparılan geniş miqyaslı tədbirlər sırasına xüsusi təyinatlı uçuş aparatları ilə hava elektrik veriliş xətlərinə kompleks və lokal baxış keçirilməsinin təşkili də əlavə edilmək üzrədir. Belə ki, Açık Səhmdar Cəmiyyətinin Tədris və İnnovasiyalar Mərkəzində şəbəkə qüsurlarının aşkar edilməsində yüksək texnologiyaların tətbiqi üzrə təlim-tədris kursuna start verilib. Təlimlərə texniki uçuş aparatları üzrə təlimçi-pedaqoq cəlb edilib. Müasir texnologiyalar bütün düniyədə uğurla tətbiq edilir. Xüsusi təyinatlı texniki müşahidə aparatlarının adi foto və video üçün nəzərdə tutulan pleusuz şək aparatlarından fərqlənən ən əsas fərqinin, ən böyük fərqinin termal kameraya sahib olmasıdır. Termal kamera sahəsinin ən geniş istifadə olunan sahəsi elektrik sistemidir. Belə kameralar 360 dərəcəlik panorama, infraqırmızı spektrdə və temperatur göstəricilərinin vizuallaşdırılması rejimlərində çəkiliş apara bilir. Bundan əlavə xüsusi yaxınlaşdırma Zoom funksiyası 25-30 metr məsafədən kiçik ölçülü zədələnmələri belə müəyyən etməyə imkan verir. Ənənəvi üsulla xətlərə texniki baxışın keçirilməsi uzunmüddətli və mürəkkəb dispatcher əməliyyatlarının aparılmasını tələb edən bir prosesdir. Burada Əlavə işçi heyətinin, maşın mexanizmlərin, xüsusi qaldırıcı texnikanın cəlb edilməsi də qaçılmazdır. Nəticədə elektrik enerjisinin verilişində uzunmüddətli fasilələr yaranır, abonent məmnunluğu və xidmət keyfiyyəti göstəriciləri pisləşir. Müasir texnologiyaların tətbiqi ilə bütün bu problemlər aradan qaldırılır, yüksək dəqiqlikli vizual qeydiyyat aparılır, virtual arxivləşdirilir, ən əsası abonentlərin elektrik enerjisi verilişində fasilələr yaranmır. Azərlük Açıq Səhmdar Cəmiyyəti olaraq Ağıldı şəbəkələrin konsepsiyasının həyata keçirilməsi məqsədi ilə yüksək təyinatlı xüsusi uçuş aparatlarından istifadə olunmasına qərar verilmişdir. Təlimlərimiz uğurla başa çatmaq üzrədir və bu cihazlardan yüksək gərginlik hava xətlərində qəzaların aradan qaldırılmasına və həmçinin qavaqlayıcı tədbirlərin görülməsində istifadə olunması planlaşdırılır. Bu növ xüsusi təyinatlı texniki uçuş aparatlarının işğaldan azad olunmuş ərazilərdə qurulacaq Ağıllı şəbəkələrdə təşkil edici baza elementi kimi istifadə edilməsi nəzərdə tutulub. Hazırda səhmdar cəmiyyətinin mühəndis texniki heyəti tərəfindən həmin ərazilərin elektroenergetika təsərrüfatının texniki qiymətləndirilməsinin həyata keçirilməsində texniki uçuş aparatlarının tətbiqi üzrə müxtəlif layihələr hazırlanır.